Əli İkram Hümmətov öz dəstəsinə cəbhə xəttini tərk etmək əmrini verəndə döyüşlər gedirdi. Hümmətov öz briqadasından olan şəhidləri də döyüş meydanında qoymuşdu. Bu, dəhşət idi. Üstəlik, 15-20 kilometrlik ərazini tərk etməklə o, faktiki olaraq Beyləqan batalyonunun sağ, Ağdam rayonunun mərzili kəndi istiqamətində dayanan özünü müdafiə batalyonlarının isə sol cinahını düşmənin zərbələrinə açıq vəziyyətdə qoymuşdu. Vəziyyət çox gərgin idi. Bizə ağır oldu ki, biz burada bir xeyli itki verdik. İtki də verilsə, yəni bunlar öz yerində düzgün dayanıb gedilməsiydi, bir belə itki vermək olmazdı. Yəni bir-birinə kömək edirdi. Bizdə də texnika yox, texnikamız dolar deyil. İbad Hüseynov kəşfiyyatçılarını səngərə düzəndən sonra tapşırıq verir. Özünüzü elə aparmalı, elə şəkildə atəş açmalısınız ki, düşmən buradan böyük qüvvənin getdiyini hiss etməməlidir. Onu ermənilər görmüşdür ki, böyük bir qüvvə çıxdı. Amma çıxdı, onlar məhdərək qalmışdı ki, təzdən orada bir qüvvə peyda oldu, səngərlədi. Ermənilər hələm zatla, tanklarla bir reyhdək. Kezirdeki ki görev buralar çıkıp kaçacak sosu yok. Geldi bizim yakınlığımıza uçaklara demiştim ki hem atmışsınız tankları hem belki bir nefer tankardan şey olmayacak yalnız çıkmayacak ölünce. Demek ne kaydı? Her sengerde adama vardı. Elave 5-6 nefer ele bilen ki bak buradan düşürdük. Gəldi səngərə, o səngərdən durub atırdıq erməni tərəf. Bütün səngərlərdən də, yəni burada adam çoxdur, sayı, yəni ki onu ermənilər bilməsin, elə bilmək ki. Bilseydilər, birinki gündə, valla, bura heç bizim əlimizdə olmaz. İbad o hərəkəti eləməsəydi, o addım atmasaydı. Haradasa orada Oğuşar kəndi gedirdi, Ağcələdin Oğuşar kəndi gedirdi, Ergi zonası gedirdi. Oradan gəlirdi, Ağcabədin kətləri idi, Muğanlı idi. Hənsikin qərargah yerləşirdi Muğanlı kəndində. Ştab yerləşirdi Muğanlı kəndində. O zona təmiz gedirdi. Bir gecənin içində 7-8 kənd, 10 kənd getməli. Və onların səngərə qayıtması, yenidən döyüşə atılması həmən dövrdə deyək ki, bax Beyləqanı da işğaldan qabağını kəsdi. Ağcabədin də, çünki həmən dövrə Ağcabədinin kətlərini, Afşar filanın kətləri vururdular, Qaradolu kətlərini ermənilər vurdular. Həm onun qarşısına aldı. Yoxsa düşmən həmən sahəni boş görüb, girirdilər, bizim başqa rayonlarımızı işğal eləməyə girdilər. Amma İbad Hüseynov öz kəşfiyyatçıları ilə Əli İkram Hümmətovun əmrinə tabi olmadığına görə cəzalandırılmalı idi. Və bu cəzanın ağrı acısını səngərdən imtina etməyən əskərlərlə yanaşı, onları dəstəkləyən yerli əhali. Ağcabədi və Beyləqan rayonlarının dinç sakinləri də çəkməli idi. Əli İkram Hümmətov İbad Hüseynovdan, onun kəşfiyyatçılarından, nəhayət bu gənclərə arxalanıb kəndlərini tərk etməyən dinc insanlardan qisas almalı idi. Və Hümmətov bu addımı da atır. O, ikinci bir təxribat yaratdı ki, deməli, tabisində olan bütün artilleriya qurğularına, qıraqdan, topdan, Qarabağ kanalının alt olan kəndlərində, Qiyamədin kəndində, Ergi qəsəbəsinin, Afşar kəndini, Minaxorlu kəndini, top atəşində tutub. Gecə qarşı saat varsa 12 bir yerdir. Çox hava da çox qaranlıq idi, həm də yağış yağırdı. Çox möhkəm yağış yağırdı. Birdən gördük ki, arxadan başladı bizim qırağa toplarla, qıratlarla döyməyə. Vay Allah, bu nədir, bu nə tərdir, hara qaçaq, neyniyək? Başımıza nə çarə qılaq? Bu snaryat qanıb qandımır, yaxşı adamdır, pis adamdır, düşüb öldüməlidir. Kim tərəfindən atılır, hələ onda məlumatımız yox idi. Düz təsərrüfatın içində gölə, qəsəbənin içində də düşmüşdü silahlar. İndi bu vaxtı Əli İkram Hümmətova tab olan qüvvələr idi. İbad qərargahda qalan əskərləri də toplayıb atəşin açıldığı əraziyə yollanır. Həmin yerə çatanda məlum olur ki, qrad qurğuları və toplar Əli İkram Hümmətovun hərbi birləşməsinə məxsusdur. İbadın kəşfiyyatçıları atəş açan əskərləri bir göz qırpımında zərərsizləşdirir. Amma təhlükə bununla sovuşmur. Gecə vaxtı əhalidə vahimə yaratmaq cəhdi baş tutmayandan sonra Hümmətovun adamları digər üsula əl atırlar. Bu dəfə şaya yayırlar ki, ermənilər böyük qüvvə ilə irəliyir və bu qüvvənin qarşısında heç kim dayana bilməyəcək. Gəldim ki, kətdə bir insan qalmayıb. Hətta bizim uşaqlar da yoxdur.
Təndir orada durur da, bəyək dediyim kimi, Qurandan da olsun, çörəyin yanığın ni məni vurdu, getdim təndirin ağzını açdım ki, çörək içəridə yanır. Mən təndir oddadım, çörək pişirdim, çörək təndirə yastım, yarı yastım, yarı yastadım. 14-dün bir qışqırtı qovdu. Qışqırtı qovanda dedim, ha, nədir qoşuya? Dedi, bəs erməni gəldi. Dedi, erməni gəldi, dəndə, elə təndirdə çörək qoydum, gəldim, uşaqlarım da onda körpüydü. Uşaqları götdü, mən də millətlə getdik. Getdik, çıxdıq taxta körpüyə. Hətta onlar buralarda maşınla, silahla başladılar qoyuncaq aparmağa, çobanı hədələməyə, buraları söküb dağıtmağa. Hamı qaçır. Ona görə elə bir vəziyyət alınmışdı ki, bütün kətlər çıxır. Ağcabədi rayonun öz mərkəzi də çıxır. Ağcabədini Zərdab rayonu ilə birləşdirən taxta körpünün ətrafı ayağı yalın, gözləri yaş içində qoca, qadın, uşaqlarla doluydu. Əlikram Hümmətova tabi olan briqadanın əskərləri isə üstü çadırlı maşınlarda bölgəni tərk edirdi. Afşar kəndinin ərazisində sakinlər maşınların qarşısını kəsib, əskərlərdən cəbhə xəttini tərk etmələrinin səbəbini soruşurlar. Onlara cavab verirlər ki, bizim heç nədən xəbərimiz yoxdur, komandir əmr verib, biz də çıxırıq. Komandir isə yox idi. Söz yayılmışdı ki, güya həmin şəxs şəhid olmuş əskərlərdən birinin meydini maşına yükləyib, doğmalarını aparır. Biz də axtardıq həmin adamı ki, nəhayət tapdıq. Görək ki, o apardığı maşında var, Qaz 66 maşınlar var, orada tabutlar var, yeşiklər var, güya insan var içində. Dedi, aç baxaq, açdıq onun içində bir dənə də insan çıxmadı. Demək olar bunu. Nə çıxdı içində? Daş kəsər, nə bilim, taxta tutar, belə şeylər. Qazan zat belə inventarlar çıxdı. İnsan çıxmadı onun üçün. O dövrdə, o boyda cəbhəni, 15 kilometr cəbhəni boş qoymaq, bunu yalnız Azərbaycan xalqının düşməni eləyə bilərdi. Hər bir insan istəyir Ələkrəm Hümmətov olsun, kimliyindən asılı olmayaraq, Azərbaycanın bütövlüyü parçalamaq istəyənə xəyanətdən başqa heç bir ad verə bilmərəm. O ləkədən başqa heç bir şey dövrdə. Amma Xocavənd batalyonunun qərərgah rəisi İlyas Hüseynov və qardaşı, batalyonun kəşfiyyat tağımının komandiri İbad Hüseynov insanların çıxdığını görəndə özlərini itirmir. İbad Hüseynov dərhal boş qalmış ərazilərə yollanır və səngərdə qalan döyüşçüləri ilə birlikdə düşmənə göstərirlər ki, bu ərazidən heç kim çıxmayıb. İlyas Hüseynov isə Ergi qəsəbəsinə gedib evinin qarşısında oturur. Evlərini tərk edən insanlar bunu görəndə onun bu hərəkətinin səbəbini soruşur. İlyas cavab verir ki, İbad öz döyüşçüləri ilə səngərdədir və Ağcabədi istiqamətində heç bir erməni qüvvəsi irəlləmir. Xəbər ildırım sürəti ilə taxta körpüyə çatır. O, hansı ki, təxribat yaradıb qaçanlar var, həmin yerləri İbad tutmuşdu öz dəstəsi ilə. Ona görə biz ondan sonra ürəkləndik, qorxmadan yaşadıq həmən torpaqda. Dedilər ki, İbad Hüseynov gedibdi. Dedim, hə, arxayna. Həmən dövrə gələ Ağcabədi də işğal altına düşsəydi. Kürə qədər Azərbaycanın boşalması deməkdir. Dedik ki, ermənilərin bir planı vardı kürə qədər boşaltmaq. Çünki Ağcabədi boşalarsa düz çıxırdılar Kürk sahilinə. Yəni o dedikləri, o niyyətlərinə çatmış olardılar. Bir həftə ərzində İbadın kəşfiyyatçıları Əlikram Hümmətovun tərk etdiyi cəbhə xəttindən çıxmır. Gecələr yağışın, gün ortalar günəşin altında bu gənclər gözlərini qırpmadan düşmənlə üz-üzə dayanır. İbad nəzarəti əldən vermir. Yuxusuzluqdan əziyyət çəkən əskərə 30 dəqiqə istirahət verib, onun mövqeyində özü dayanırdı. Qardaşı getdi yanına, əmsə oğlu getdi, əmin dostu tanışı, bizdə də topolaşdıq başına. Bax, belə. Belə bu səngərləri biz saxlamışıq. Özü də İbad bu kəlməni məsələn həməşə orada işlədir ki, əgər erməni keçərsə, bu kəndləri alarsa, ola bilər, alar. Amma bizim meyrimizin üstündən keçib alar. Gizli saxlaya bildikdə, harca bir həftə biz oranı gizli saxlaya bildik. Yəni, burada qüvvə tam yerindədir, heç bir hadisə baş verməyir. Üstündən yalnız bir həftə keçəndən sonra İbadın dəstəsinə kömək gəlir. Onları əvəz edirlər. Oradan çıxanda elə gündə edirlər ki, keç belə adım sifətindən çıxmışlar təmiz. Yəni, pis gündə edirlər. Amma onlar dayandı. Bu hərəkət bir əskər hərəkəti olsa da, o dahi bir əskər hərəkəti mən deyərdim. Ki, bunu elə belə bir tarixə yazmalı bir hərəkətdir ki, bu hərəkət olunmasaydı,
Eğer onları tərk silah edib, onlar da geri çəksəydilər, neler olabilirdi?